Salam Mələki, mənim əziz xalqım, Facebook dostlarım. Mən Qazax rayonu haqqında bir balaca açıqlama vermək istəyirəm. Deməli, Qazax rayonunun Wikipediyasına baxanda Qazax rayonunun Miravan İbn Məhəmməd tərəfindən 8-ci əsrdə salındığı göstərilir. Ancaq bu açıq şəkildə ağ yalandır, böhtan şəkildə oraya yerləşdirilən bir tarixi açıqlamadır. Qazax rayonunun Qazaxıstan tarixinə baxanda Qafqazda Musa Xoryanın yazdığı tarixi mənbədə göstərilir ki, 100 eramızdan əvvəl 197-126-cı illərdə Farslardan Qazaxların qanlı döyüşləri gedirdi. Deməli 7-ci Konstantinin Bizans imperiyasının əsərinə baxanda 42-ci fəslində 905-959-cu illərdə yaşadığı dövrdə yazdığı əsərlərdə 42-ci fəsildə göstərilir ki, Qafqazda Qazaxıya dövlət olubdu. Qaradənizdən Xəzər dənizinin arasında Qafqaz dağlarının əhatəsində. Demək, Qazaq sözü Xəzər kökənli sözdür. Xəzər türklərindən gəlmədi. Təbii ki, Azərbaycanda yaşayanların əksəriyyətdə Xəzər kökənli türklərdir. Bu qədər.